Reala baxırsınız, Ukraynada son məlumatlarla qarşınızdayıq. Ukraynanın Zaporojye şəhəri Rusiya Silahlı Qüvvələri tərəfindən kütləvi raket hücumuna məruz qalıb və nəticədə Zaporojye şəhərinin mərkəzində 5 mərtəbəli yaşayış binası dağılıb. Zaporojye vilayət hərbi administrasiyasının açıqlamasına görə dağıntılar altında hazırda insanlar var və son məlumata görə ən azı 2 mülki şəxs həlak olub, 3 nəfər itkin hesab edilir və 50 sakin binadan təxliyə olunub, çünki binanın uçma ehtimalı var, tam olaraq uçma ehtimalı var və Ukrayna Prezidenti Volodymyr Zelenski bununla bağlı Telegram səhifəsində yazıb ki, 8 evə ciddi ziyan dəyib və ölənlərin sayının artacağı ehtimal edilir. Ümumiyyətlə, Rusiya Silahlı Qüvvələri son günlər Ukraynanın bir şəhərlərini raket zərbələri endirib və bu günləri həmçinin Dnepr şəhərinə dron hücumları həyata keçirilir və nəticədə bir fərdi yaşayış binası dağılıb, ən azı bir mülki şəxs həlak olub, bir nəfər isə yaralanıb və hazırda Xarkov şəhəri atəş altına tutulur və dağıntıların olduğu, xəsarət alanların olduğu bildirilir. Ümumiyyətlə, Rusiya Silahlı Qüvvələrinin belə aktivləşməsi Ukraynanın yerli ekspertlərinin verdiyi məlumata görə ötən gün Ukrayna Silahlı Qüvvələrinin Amerika istehsalı olan çox mənzilli ATAKS raketindən istifadəsi ilə bağlıdır. Belə ki, bu raket 160 kilometr məsafədə hədəfləri dəqiq vura bilir və müharibə tarixində ilk dəfə olaraq Ukrayna belə uzaq mənzilli Amerika istehsalı olan raketdən istifadə edib və Ukraynanın hüquq mühafizə orqanlarının açıqlamasına görə bu raketlər Luganskda və Zaporojye vilayətinin Berdyansk şəhərinə atılıb və orada hərbi aerodroma ciddi ziyan dəyilib və verilən son məlumata görə ən azı Rusiyanın 9 hərbi təyyarəsi məhv edilib, o cümlədən hərbi silah-sursat, canlı qüvvəsi məhv edib. Ona görə də Rusiya buna cavab olaraq gün ərzində Ukraynanın bir sıra şəhərlərinə aktiv raket və kamikaze dronlarının hücumunu həyata keçirib və Ukrayna Silahlı Qüvvələri bu hücumların gün ərzində davam edəcəyini qeyd edirlər və ona görə də əhalidən hava həyəcan siqnal çalınarkən sınacaqlara getməyi tövsiyə edilir. Emil Hüseynli, Kiyev, Real TV.